açılıb. Ötən gün Işıq Çimərliyinin yaxınlığında piyada keçininin uçması kifayət qədər səs küyə səbəb oldu. Qeyd edək ki, ərazidə hadisəli anlar yaşandı. Ərazi olan çəkilişdə ərazidə olan əməkdaşlarımızın müşahidələri bunu göstərib ki, artıq dağıntılar ortadan qaldırılıb. Səbahat ayın adasında piyadalar üçün nəzərdə tutulan keçidin qaldırıcı kranın çırpılması nəticəsində uçması səbəbindən gecə ərzində paytaxtın əsas giriş qapılarından biri bağlı qalıb. Bu səbəbdən Bibiheybət qəsəbəsindən şəhərdə giriş çıxış məhdudlaşdırılıb. Aşan keçid isə yoldan götürmək üçün hadisə yerinə ağır texnika, çoxlu sayda insan qüvvəsi cəlb olunub. Aşan piyada keçidinin bir hissəsini yoldan götürmək üçün hadisə yerinə əlavə qaldırıcı kranlar cəlb edildi və hazırda gördüyünüz kimi piyada keçidini götürmək üçün işlər davam etdirilir. Əvvəlcə keçidin dəmir konstruksiyaları ərazidə olan mütəxəssislər tərəfindən hissələrə bölünüb. Yalnız bundan sonra keçidin bir hissəsini yoldan götürmək mümkün olub. Artıq yekunlaşmaq üzrədir. Deməli, Astara istiqamətində yol açılmışdı. Bakı istiqamətində, Astara istiqamətində haradasa 2 saat ərzində açılacaqdı. Səhər inşallah yəni, hər iki tərəfli hərəkət təmin olunacaqdı. Bir neçə saat davam edən işlər nəticəsində yalnız səhər saat 07 radələrində ərazini uçan keçidin qalıqlarından tamamilə təmizləmək mümkün olub. Yalnız bundan sonra bağlanan yol nəqliyyatın hərəkəti üçün normal vəziyyətə gətirilib. Baş verən qəzə ilə bağlı isə Səbahat polis idarəsində başlanan araşdırmalar davam etdirilir.